Hər vaxtınız xeyir olsun. Bu gün nədirsən qarşınıza Allahın sözü ilə gəlirəm. Çünki Allahdan gələn söz biz bəndə üçün gerçək olan təminatdır. Allah öz sözü ilə yeri və göyü yaratdı. Allah öz sözü ilə olmayanı varlığa çağırdı. Allah üçün mümkün olmayan bir şey yoxdur və müqəddəs kitabda yazılıb ki, Allah hər şeyi öz sözünün qüdrəti ilə saxlayır. Həmin o söz bizim üçün təminatdır. Həmin o sözü biz müqəddəs kitabda oxuduqda biz görürük ki, Allah bizə hansı iradəsini açır. Onun niyyəti, arzusu, istəyi müqəddəs kitab səhifələrindən bəllədilir. Və Allahın sözü bizə Allahın xoş niyyətini açıqlayaraq bu həyat üçün bizi təmin etmək istəyir. Ona görə Allahın sözünə hər dəfə müraciət edirik. Allahın sözünə diqqət yetiririk, çünki Allahın sözünə diqqət yetirən insan faydasız qalmaz. Allahın sözünə əməl edən, onun iradəsini gündəlik həyatında yaşayan insan həyatdan kamala, xoşgündlər görəcək. Bu Allahın sənə olan iradəsidir. Mən istəyirəm bu günləri isə 1-ci Timoteyə məktub 6-cı fəsildən oxuyum. 6-cı 8-ci ayələrə sizin diqqətinizə yönəldim. Görün burada nə yazılıb. Əlindəki ilə kifayətlənərək mömin olmaqsa böyük qazanc mənbəyidir. Allahın sözü deyir ki, sənin həyatın üçün qeyrətçək olan qazanc mənbəyi var. Və sənin həyatında qazanc mənbəyi sənə çox sərvət, çox pul qazanmağın deyil, əlindəki ilə kifayətlənməkdir. Bir çox insanlar bu keyfiyyəti itiriblər və onlar əlbəttə etdiklərinə görə razı qalmadıqlarına görə dəngənc şikayətçi olurlar. Bir çox tərcümələrdə yazılıb ki, əlindəki ilə razı olan Əlindəkiyə görə minnətdar olan insan bu böyük qazancdır. Bu gün Allah sənə nə verib? Allah sənə can verib. O cana görə Allah'a minnətdar olursanmı? Allah sənə ailə verib, valideynlər verib. Bəlkə Allah sənə həyat yoldaşı və övladlar verib. Ona görə minnətdar olursanmı? Əyrindəkinilə kifayətlən, əlindəkilə razı ol. Bu sənin üçün böyük bir qazanc mənbəyidir. Çünki bir çox insanlar əldə etdiklərindən narazı qalaraq hər bir zaman alternativ bir yollara axtarırlar. Başqa yerlə əvəz edilməsi haqqında düşünürlər. Oğlum, mən başqa bir ölkədə doğulsaydım, gözəl bir həyat yaşayardım. Mənim valideynlərim başqası olsaydı, bəlkə mənim taleyim fərqli olardı. Əzizim, Allahın sözü sənə deyir. Həmin o söz ilə Allah bu kainatı yaratdı. Həmişə həyat və nəfəs verdi. Allahın sözü sənə deyir: Əlində nəyin var? Onunla kifayətlən. Ona görə razı ol və yaradan Allahına minnətdar ol. Allah istəyir ki, sənin daxilində yarada Allaha minnətdarlığ, alqış və şükür olsun. Və Allah deyir: "Əgər sən əlində olanla kifayətlənirsənsə, əgər sən əldə etdiklərinə görə Allaha minnətdarsansə, Allah sənə qarşında daha da böyük qapılar açə bilər. Böyük imkanlara daha da malik ola bilərsən, əgər sən minnətdar ürəyə maliksənsə. Allah deyir: "Mümin olmaq böyük bir qazandır." Sən bilirsən möminliyin nədir? Allahın sözü möminliyin sirrini açır. Möminlik müqəddəs kitablara görə Allahın məhəbbətini qəbul edib O məhəbbətlə başqa insanlara yanaşmaqdır. Bax, müqəddəs kitab Allahın sənə olan məhəbbətini açır. Allah müqəddəs kitab vasitəsilə sənə olan xoş niyyətini açır və Allah deyir: "Mən səni mühakimə etmirəm. Mən sənin etdiyin günahlara görə cəzalandırmağa tənəsmirəm. Mən sənə həqiqəti dərk edib gerçək yola, haqq yoluna gəlməyini istəyirəm." Bu Allahın sənə olan xoş niyyətidir, Allahın sənə olan xoş arzusudur və Allah deyir: "Sənin möminliyin bundadır. Buna iman et. Buna pənah get. Çünki Allahın xoş iradəsinə görə Allahın oğlu Məsi İsa sənə görə qurban getdi. Sənin möminliyin budur." Və Allah deyir: "Bunu qəbul edib gündəlik həyatında ətrafında olan insanlarla eyni münasibətdə o Rəhimli o, mərhəmət edən o, səbir edən o. Xeyriyyə işlər nə zənginləşdirir özünü. Başqaları haqqında düşünər o. Başqalarda qarşı qoy sənin səadətin, vəfan dükənməz olsun. Başqalarına etibarlı, sadiq, güvənən bir şəxs ol. Çünki Allah səni bu cür görmək istəyir. Allahın sözü səndə bu cür şəxsiyyət yaradır. Sənin mömürlüyün budur. Allahın müqəddəs kitabına əsasən xərsiyyətini, məhəbbətini, iradəsini qəbul edərək başqa insanlarla eyni münasibətdə olmağındır. Və Allahın kalamı deyir: "Əgər sən bu həyatda əldə etdiyinlə kifayətlənərək mömən sənsə, Bu sənin həyatının gerçək qazancı və sənin üçün böyük mükafatdır. Ona görə əzizlərim, Allahın sizə verdiyi nemətlərə görə şükür edən insan olun. Allahın sizə verdiyi ailəyə görə, valideynlərə görə minnətdar olan insan olun. Allahın sizə verdiyi həyat yoldaşıya və övladlara görə Allah'a şükür edən insan olun. Allahın sizə verdiyi ölkəyə görə Allah'a alqış edən insan olun və nə qazanırsazsa nə geyinirsənsə, nə yeyirsənsə, buna görə böyük bir şükranlıq edin. Çünki bu Allahın sizə görən iradəsi və sizin üçün böyük bir qazancdır.